qırımın, genosidin baş verməsinin səbəblərinin tarixi mənbələrdə axtarılmasına yönəltmişik. Bugün Azərbaycan Universiteti, Azərbaycan Milli Elmlər Akademiyasının Başxanov adına Tarix İnstitutu, Türkiyənin Anadolu Universiteti, Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu, Gənclərin Elmi Araşdırmalarına Dəstək İctimai Birliyi və Səs Media Qrupu, Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin adının olmasının 93 və hakimiyyətə qayıdışının 23-cü il dövrünə həsr olunmuş Türk müsəlman əhalisinə qarşı soyqırımlar tarixi mənbələrdə mövzusunda 3-cü beynəlxalq elmi konferans keçirib. İlk olaraq qonaqlar universitetin foyesinde Ulu Öndər Heydər Əliyevin büstü önünə tər güllər düzüblər. Tədbirdə Türk müsəlman əhalisinə qarşı törədilən soyqırımlardan və erməni şahıslarının məkirli planlarından söhbət açılıb. Əvvəlcə tədbir iştirakçıları Azərbaycanın ərazi bütövlüyü və suverenliyi uğrunda canlarını qurban vermiş şəhidlərin əz xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Azərbaycan Universitetinin rektoru Fərid Əhmədov deyib ki, soyqırımı cinayət olduğundan cinayətin məhkəmədə sübuta yetirilməsi çox vacibdir. Qeyd edilib ki, soyqırımı məhkəmədə sübuta yetirilmədikdə isə şübhəsiz ki, onu soyqırımı kimi adlandırmaq bir qədər çətindir. Bunu nəzərə alaraq tarixdə, yəni ötən əsrin əvvəllərində baş vermiş qətliamlar praktiki nöqteyi nəzərindən soyqırımı kimi təfsif olunması çox çətindir. Çünki insanlar artıq dünyasını dəyişib və həmin zamanda olan şahidlər artıq yoxdur. Türkiyənin Anadolu Universitetinin Azərbaycan proqramlarının koordinatoru Azər Hətimov ermənilərin tarix boyu türklərə qarşı apardığı düşmənçilik və soyqırım siyasətindən bəhs edərək qeyd edib ki, torpaqlarına təcavüz olunduqdan sonra da Azərbaycan Respublikası bütün vasitəçilik missiyalarından imtina etməyərək problemin BMT və ATƏT prinsipləri çərçivəsində həllinə tərəfdar olduğunu bir daha nümayiş etdirir. Prezident yanında Bilik Fondunun aparat rəhbəri İsaxan Vəliyev bildirib ki, qətliam bütün bəşər tarixinə qarşı yönələn vəhşilik və yaddaşlarda iz buraxan qanlı hadisədir. O, həmçinin Xocalı soyqırımının ilk dəfə beynəlxalq müstəvidə tanıdılması, eləcə də erməni faşizminin ifşası ilə bağlı Ulu Öndər Heydər Əliyevin gördüyü işləri xatırladı. Milli Məclisin deputatı Aydın Mirzazadə vurğulayıb ki, soyqırımı dedikdə ancaq bir xalqın və yaxud da bir dövrdə olan soyqırımı nəzərdə tutulmur. Qeyd edilib ki, tarixən bu böyük dünyaya qarşı törədilən soyqırımları öyrənməliyik və yaxud bununla bağlı bir sistem yaratmalıyıq. Gənclərin elmi araşdırmalarına dəstək İctimai Birliyin sədri Məmmədəli Babaşlı təmsil olunduğu qurumun soyqırımla bağlı gördüyü işlərini danışıb. Diqqətə çatdırılıb ki, dövlətimizin bu sahədə gördüyü işlər təqdirə layiqdir. Daha sonra digər çıxış edən natiqlər də mövzu ətrafında fikirlərini bölüşüblər. Ceyhun Rasimoğlu, Orxan Elxanlı, Səs TV.